Bir də ki, dostumuz, həmkarımız Balıkçı Qasımovun rəhbəri İctimai TV-də belə bir fikirlər səslənir ki, hakimlər rəqiblərinizə qarşı qərəzlidir, sizə köməkli edirlər. Sizcə həqiqətən də bu hakimlər sizə köməkli edir, yoxsa İTV sizə qarşı qərəzli münasibət göstərir? Necə başa düşmürəm, nəsə olub ya? Belə fikirlər səslənir ki, hakimlər Qarabağa köməkli edirlər. Həqiqətən də mən hakimlər Qarabağa köməkli edir, yoxsa bəlkə İTV sizə qərəzli münasibət göstərir? Biraz belə deyək də, bir Balıkçı Qasımov, bir də İctimai TV. Biraz mənim üçün məsələn bunlar fərqli bir şeylərdir və mən tanıdığım, bildiyim Balaş müəllim, yəni ən belə deyək də düzgün, dürüst insanlardan biridir. Yəni ona görə mən heç bir halda düşünə bilmərəm ki, yəni Balaş müəllim desin ki, Qarabağa köməklik eləyirlər və özlərinə və yaxud kiməsə eləmirlər. Ona görə məncə mən bu sualı bu cür cavab verə bilərəm. O ki, qaldı İctimai TV-də bəlkə yəni hamı üçün İctimai TV-də mən belə deyək də qonaq olmayan jurnalist, qonaq olmayan bəlkə də futbol mütəxəssisi görməmişəm və insanların fikri də azaddır. Əgər belə bir fikir formalaşırsa, bu demək deyil ki, Balıkçı müəllim deyib ki, bunu belə deyiniz və yaxud belə bir fikir formalaşsın. Ona görə yəni məncə mən Balıkçı müəllim haqqında öz fikirlərimi bildirdim. Qalan şeydə məncə ehtiyac yoxdur. Əlavə edə ehtiyac yoxdur.